Yeah. Biometrik göstəriciləri özündə əks etdirən yeni nəsil bir nömrəli şəxsiyyət vəsiqəsi ötən gün Prezident İlham Əliyevə təqdim olundu. Bugündən isə artıq Daxili İşlər Nazirliyi tərəfindən yeni nəsil şəxsiyyət vəsiqələrinin asan xidmət mərkəzlərində tətbiqinə başlanılır. Vətəndaşlarımız Bakıda, Bakı şəhərində fəaliyyət göstərən asan xidmət mərkəzlərinə müraciət etməklə, bildiyiniz kimi, paytaxtımızda 5 asan xidmət mərkəzi var və eyni zamanda Sumqayıt regional asan xidmət mərkəzinə müraciət etməklə biometrik göstəriciləri özündə əks etdirən şəxsiyyət vəsiqələrini əldə edə bilərlər. Qarşıdakı günlərdə isə artıq digər regional asan xidmət mərkəzlərində də bu prosesə başlanılacaq. Etibarlılıq müddəti bitməmiş və qüvvədən düşməmiş şəxsiyyət vəsiqələri ilə vətəndaşlarımız yenidən onların istifadəsini davam etdirə bilərlər. Yəni, bu vəsiqələrin dəyişdirilməsi zəruri deyil. Yəni, vətəndaşlarımızda belə bir narahatlıq yaranmasın ki, mən mütləq artıq günü sabahdan yeni nəsil şəxsiyyət vəsiqəsi almalıyam. Qüvvədədirsə, bu şəxsiyyət vəsiqələri ilə də davam edə bilərlər. 15 yaşı tamam olmuş Azərbaycan Respublikası vətəndaşları asan xidmət mərkəzlərinə müraciət edərək 10 gün müddətində 5 manat ödəməklə, 3 iş günü müddətində 25 manat ödəməklə və 1 iş günü müddətində 35 manat ödəməklə yeni nəsil şəxsiyyət vəsiqələrini əldə edə bilərlər. 15 yaşı tamam olmamış vətəndaşlar üçün isə yeni nəsil şəxsiyyət vəsiqələrinin verilməsi ilə bağlı dövlət rüsumu tətbiq olunur. 10 gün müddətində 4 manat ödəməklə, 3 iş günü müddətində 20 manat ödəməklə, 1 iş günü müddətində isə 25 manat ödəməklə 15 yaşı tamam olmamış vətəndaşlarımız üçün də yeni nəsil şəxsiyyət vəsiqələri alına bilər.